qəhrəman analarımıza, atalarımıza Allahdan səbirlər diləyirəm. Allah onların qeybatlarının mənalını bucə eləsin. Allah bu şəhid qəhrəmanları Fatimə qaralarından ayırmasın. Xol edəsin. Arzusu ürəyində qalan bu gənc əsgəri solmuş baharı vətən yolunda bu naçan tarixin qısa ömrü adın şəhid yazdılar məzar daşında. O dünyasında 18 bahar görüb, unsuz aylar, illər çox qəmli ötüb, bir payız günü gözlərin əbədi yumur, qopub ömrün yarpağı cavan yaşında. Hərdən onunla görüşürük rəyyada, deyir, bilirəm müsibətin böyükdür dünyada, söz vermişdim qayıdacaq, yağışlar, qarlar yağanda. İndi bildim ki, bəzən yaşıl yarpaqlar da solarmış baharlarda. Bağışla məni, Əhməd, gözü yaşlı buydum səni bu vəfasız yollarda. Dərdimlə səni də qocaldım cavan yaşında. Allah rəhmət eləsin şəhidlərimizə. Allah səbir versin. Düşünürəm ki, indi bu qədər yetər, bu qədər yəni kifayət olar. Düzdür, şəhid üçün nə qədər danışsan azdır, vaxtımızı nəzərə alırıq. İnşallah ki, ona görə də xahiş edərdik bizim dindar qardaşımıza, şəhidimizdən bir dua desin. Onunla da elə bu qonaqlarımız qalır, kimlər də tələsirsə, gedmək istəyirsə, gedə bilər.